Salam, hər vaxtınız xeyir olsun. Bugün birinci hissə DİM test toplusu 2025-ci ilin nəşrindən sümüklər insan skeleti mövzusunun testlərinə baxacağıq. Birinci sualdan başlayaq. İnsanın kəlləsi zədələndikdə onu necə uzatmaq lazımdır? Məsələn, onurğa sütunu zədələndikdə zərər çəkən qarnı üstə uzadılır. Kəlləsi zədələndikdə onu arxası üstə uzatmaq lazımdır. 2. Döş qəfəsi hansı orqanlar üçün qoruma funksiyası yerinə yetirir? Döş qəfəsi döş boşluğunda yerləşən orqanları qoruyur. Məsələn, burada böyrəklər qarın boşluğunda yerləşir. Mədə və bağırsaqlar qarın boşluğundadır. Sidik kisəsi çanaq boşluğundadır. Akciğərlər və ürək ikisi də döş boşluğunda yerləşən orqanlardır. Döş qəfəsi bunları qoruyur. Doğru cavab D bəndə olar. 3. İnsanda çiyin qurşaqları necə sümükdən əmələ gəlmişdir? Çiyin qurşaqları içi kürək, içi körpücük sümüklərindən əmələ gəlir. Doğru cavab 4, B bəndi. 4. Əsasən hansı vəznin ifraz etdiyi hormon sümüklərin böyüməsini tənzim edir? Hipofiz vəzninin hormonu sümüklərin böyüməsini tənzimləyir. Bu da somatotrop hormonudur. Çox ifraz olunduqda nəhəng boyluluq əmələ gəlir. Bu hormon az ifraz olunanda kallikli cırtdan boyluluq əmələ gəlir, yaranır. 5. İnsanda uzun borlu sümüklərə aiddir. Uzun borlu sümüklərə yuxarı və aşağı ətrafın sərbəst hissələri aiddir. Burada olacaq bazo, mil və bud uzun borlu sümüklərdir. 6. Qeyri-üzüm maddələrin sümüklərə verdiyi xassət. Qeyri-üzüm maddələr sümüklərə sərtlik, üzüm maddələr isə elastiklik verir. B bəndi. 8. Normada insanın onurğa sütununda olan əyriliklərin sayı. Onurğa sütununda 4 növ əyrilik olur. Boyun, döş, bel, oma əyrilikləri. 9. İnsan skeletində aşağı ətraf qurşağına aid olan sümüklər. Aşağı ətraf qurşağı çanaq qurşağıdır. Burada 2 çanaq sümüyü aiddir. Başqa da heç nə aşağı ətraf qurşağına aid deyil. Doğru cavab yalnız 1, Y bəndə olacaq. 10. İnsan skeletində yuxarı ətraf qurşağına aid olan sümüklər. Yuxarı ətraf qurşağına da 2 kürək, 2 körpücük sümükləri aiddir. 3, 5 doğru cavab B bəndə olacaq. 11. Doğru mülahizəni müəyyən edin. Yalnız açıq sınıqlar zamanı şinə qoyulur. Qapalı sınıqlarda da şinə qoyula bilər. Kəllənin sınıqları zamanı zərər çəkmişi üzü aşağı yox, arxası üstə uzatmaq lazımdır. Onurğa sınığı zamanı zərər çəkmişi arxası üstə yox, qarnı üstə uzatmaq lazımdır. Qabırğaların sınması zamanı döş qəfəsinin dərindən nəfəs vermə vəziyyətində sarınması məsləhətdir. Bu doğru cavabdır. Bu niyə səhvdir bəs? Burxulma zamanı zədələnmiş oynağa isti bir əşya qoymaq lazımdır. İsti yox, soyuq əşya qoyulur. Y bəndə ona görə səhv olacaq. 12. İnsan skeletinin şəkildə göstərilən hissəsində hansı sümük birləşməsi yoxdur? Kəllə skeletində hərəkətli, bir də hərəkətsiz sümük birləşməsi olur. Amma yarım hərəkətli sümük birləşməsi yoxdur. 13. Qabırğaların sınması zamanı nə etmək lazımdır? Dərin nəfəs vermə vəziyyətində döş qəfəsini möhkəm bağlamaq. Bu elə doğru cavab olacaq. İlk yardım kimi qabırğalar sınanda döş qəfəsini dərindən nəfəs vermə vəziyyətində möhkəm sarmaq lazımdır. 14. Əgər həkim zərər çəkəni qarnı üstə hamar yerə uzatmışsa, qarnı üstə uzadıbsa, deməli o xəstənin onurğa sütunu zədələnmişdir. Doğru cavab 14-də B olacaq. 15. Sümük toxumasına aid deyil, sümük hüceyrələrinin daxilində sarı sümük iliyi olur. Bu elə yanlış olacaq. Çünki sümük iliyi uzun borlu sümüklərdə olur. Uzun borlu sümüklərin orta hissəsindəki boşluqda yerləşir. Boşluqda yoxsa hüceyrələrinin daxilində yerləşmir. A bəndə elə yanlış olacaq. Digərlərinə baxaq istəyirsək. Sümük toxuması hüceyrə arası maddə və sümük hüceyrələrindən ibarətdir, bilirik. Düzdür, 3/2 hüceyrə arası maddə, 3/1 hüceyrələrdən ibarətdir. Sümük toxumasının 3/2 hüceyrə arası maddədir dedik. Sümük toxuması birləşdirici toxumanın bir növüdür.
bilirik. Bunu da sümük toxumasından qan damarı sinirlər keçir. Yəni təbii ki, elə ola bilməz ki, oradan toxumadan qidalandırıcı qan damarı keçməsin, sinirlər keçməsin. Təbii ki, qan damarda sinirlər də keçəcək. 16. İnsanda hansı sümüklər gövdənin skeletinə aid deyil? Gövdənin skeletinə aid olanları çıxaq. Gövdənin skeletinə aid də döş sümüyü, qabırğalar, bir də onurğa sütunu. Orada onurğa sütununa da fəqərələr aiddir. Aid olmayacaq 3 və 4. Doğru cavab C bəndi. 17. Hansı sümük sərbəst yuxarı ətraf skeletinə aid deyil? Sərbəst deyir. Burada körpücük sümüyü yazıb. Körpücük qurşaq hissəsinə aiddir. Sərbəstdə yox. B bəndi. 18. İnsanın skeletinin quruluşunun hansı xüsusiyyəti dik gəzməklə əlaqədar deyil? Onurğanın S şəkilli əyrilikləri, bəli, bu tarazlığı qorumaq üçün bu formada formalaşıb. Ayaq pəncəsinin tağ şəkilli quruluşu ağırlıq elə bir ayaq pəncəsinə düşür. Dik gəzməklə əlaqədardır. Kəllənin beyin şöbəsinin böyük olması bu artıq dik gəzməklə əlaqəsi olmayacaq. Çünki beyin şöbəsinin böyük olması beynin inkişafı, intellektin inkişafı ilə əlaqədardır. Dik gəzməklə əlaqəsi yoxdur. İri çanaq sümüyü aiddir. Döş qəfəsinin yastılaşması aiddir. 19. Sümüyü qövs şəklində əymək mümkündürsə, deməli onun tərkibinə göstərilənlərdən hansı çıxarılmışdır? Qövs şəklində əyə biliriksə, yəni onun formasını biz dəyişə biliriksə, deməli bunda üzüm maddələr var. Amma bu sümükdə sərtlik yoxdur. Sərtlik verən də buna qeyri-üzüm maddələrdir. Qeyri-üzüm maddəyə də aid olacaq mineral duzlar. Doğru cavab D bəndi. 20. Yastı sümüklər. Yastı sümüklərə çanaq sümüyü aiddir. Ümumiyyətlə, yastı sümüklərə döş sümüyü, kəllə qapağı sümükləri, kürək sümüyü, qabırğalar yastı sümüklərə aiddir. 21. İnsanın skeletində baldırları əmələ gətirən sümüklərin sayı. Baldır ibarətdir bir qamış, bir incik sümüyündən. Bizdən baldırları ikisini bir yerdə soruşur. Baldırları 2 qamış, 2 incik olacaq. Yəni 4 sümükdən ibarətdir. 22. Sarı sümük iliyi ola bilər. Sarı sümük iliyi yalnız uzun borlu sümüklərdə olur. Burada da uzun borlu sümük said sümüyü ola bilər. 23. İnsanda skeletin çəkisi 18 kiloqramdır. Bu skeletin sümüklərinin tərkibinə daxil olan hüceyrə-arası maddənin çəkisi. Hüceyrə-arası maddə bunun 3də 2-sini təşkil edir. 18-i vurmalıyıq 3də 2-yə. Bu da edəcək 12. Doğru cavab D bəndi. 24. İnsanda 3-cü boyun fəqərəsi bilavasitə isə sümüklə birləşmişdir. Bax, boyun 7 fəqərədən ibarətdir. 1, 2, 3, 4, 5, 6, 7. Burada olacaq 3-cü boyun fəqərəsi nə ilə birləşəcək? Bir özündən əvvəlki 2-ci, bir də özündən sonraki 3-cü boyun fəqərəsi ilə. Yəni 2 sümüklə birləşmiş olacaq. Y bəndə. 25. Kəllənin skeletinin hərəkətli sümüyü hansıdır? Kəllədə onsuz da yeganə hərəkətli sümük bir dənə sümük var, o da alt çənə sümüyüdür. C bəndi. 26. İnsanda sərbəst aşağı ətraf skeletinə aid olmayan sümüklər. Sərbəst aşağı ətraf skeletinə aid olmasın. Ayaq sümüyü aid olacaq, baldır aiddir. Omuz sümüyü gövdə skeletinə aiddir. Bud sümüyü aiddir. Çanaq aşağı ətrafın qurşaq skeletindədir. 3 ilə 5 B bəndi doğru olacaq. 27. 30 kiloqram ağırlığında olan sümük toxumasının nə qədəri sümük hüceyrələrinin payına düşür? Sümük hüceyrəsi bunun 3də 1-ini təşkil edir. 30-u 3də 1-ə vuranda edəcək 10 kiloqram. Doğru cavab B bəndi. 28. Hansı sınıq zamanı şina qoymaq mümkün deyil? Şina uzun borlu sümüklərdə qoyula bilir. Yəni bud sümüyündə, baldırda, saitdə, bazuda qoya biləcək şina. Amma körpücükdə 1, 4, 5, 8-də şina qoymaq olmur.
29. İnsan skeleti üçün səciyyəvi əlamət deyil, onurğa əyriliklərinin olması. Onurğa əyrilikləri var. Döş qəfəsinin yanlardan sıxılması. Döş qəfəsinin yanlardan sıxılmayıb ki, əksinə yanlara doğru genişlənib. B bəndi yanlış olacaq. 30. İnsanda çanaq sümüyünün bilavasitə birləşdiyi sümüklər. Bir çanaq sümüyü bir digər çanağa birləşir, bu da birləşir. Amma burada baldır yazıb. Baldıra məsələn birləşmir. Büzlümə yox, oma fəqərəsinə birləşir. Burada digər çanağa, fəqərə, oma fəqərəsinə, bir də buda. Buda birləşir. C bəndi doğru variant olar. 31. İnsanda yuxarı ətrafın sərbəst hissəsinin sümüklərinə aiddir. Yuxarı ətrafın sərbəsti olacaq mil sümüyü. Mil, yuxarı ətrafın sərbəst hissəsi bazu və saitdir. Qollar bazu saitdən ibarətdir. Sait mil və dirsək sümüyündən ibarətdir. 32. İnsan skeletində yastı sümüklərə aiddir. Yenicə çanaq sümüyü yastı sümükdür. 33. Doğru olanı müəyyən edin. Sümüklərin bölməsini hipofizin ifraz etdiyi hormon tənzimləyir. Elə doğru variant bu olacaq. 34. Onurğanın əsasən hansı şöbəsindəki fəqərələrin sayına görə insanı məməlilər sinifinə aid etmək olar? Baxın, məməlilər sinifinin əksəriyyətinin boynunda 7 fəqərə var. İnsanda da 7 fəqərə var. Buna görə deyə bilərik ki, insan məməlilər sinifinə aiddir. Qısa təkrar edək, sudoquruda yaşayanlarda 1 boyun fəqərəsi var idi. Sürünənlərdə 8 boyun fəqərəsi var idi. Quşlarda 25-ə qədər boyun fəqərəsi olurdu. Məməllərin də əksəriyyətində 7 boyun fəqərəsi olur. 35. İnsanın gövdə skeletinə aid olmayan sümükləri seçin. Gövdə skeletinə aid olmasın. Məsələn, burada döş sümüyü fəqərə aiddir. Burada da döş sümüyü fəqərə aiddir. Burada döş sümüyü. Y bəndi. Borulu sümüklər gövdə skeletində olmaz. Pəncə sümükləri ətraflardadır. Kürək sümüyü yuxarı ətrafın qurşaq hissəsində gövdə skeletinə aid deyil. Aid olmayanlar olacaq Y bəndində. 36. İnsanın kəllə qutusunda beyin şöbəsində olmayanlar. Beyin şöbəsində nə olmayacaq? Yastı sümük yazıb. Yastı sümüklər olar. Beyin şöbəsində yastı sümük. Amma qısa sümük olmaz. B-yə baxaq. Borulu sümüklər. Borulu sümük kəllə qutusunda nə gəzir? Olmaz. Sarı sümüklü uzun borulu sümüklərdədir. Bu da olmaz. Yarım hərəkətli birləşmədə dedik ki, yoxdur. Hərəkətli, bir də hərəkətsiz olur. Kəllənin skeletində. Yarım hərəkətli olmur. Doğru cavab B bəndi olacaq. 37. İnsanın sərbəst ətraflarının neçə sümüyü çanaq qurşağına bilavasitə birləşir. Sərbəst ətraflarını soruşur. Çanağa, burada şəkli var. Bu çanaq sümüyüdür. Bu da bud sümüyüdür. Çanaq gəlir bud sümüyünə birləşir. İndi çanaq qurşağına soruşur. Ona görə həm sağ, həm sol budu götürəndə 2 bud sümüyü birləşmiş olacaq. Doğru cavab D bəndi. 38. Çanaq sümüyünə bilavasitə neçə borulu sümük? Yenə eyni sualı soruşur. 2 bud sümüyü çanaq sümüklərinə, hər ikisinə 2 bud sümüyü birləşir. 39. İnsan kəlləsinin hansı sümüklərində diş kökləri üçün yuva, təbii ki, üst və alt çənədə diş kökü üçün yuva yerləşər. 40. İnsanın skeletində aşağı ətraf qurşağı sümükləri 2 cür sümük ilə aşağı ətraf qurşağı çanaq qurşağıdır. 2 çanaq sümüyü. 2 cür sümük ilə olan, yəni uzun borlu sümükləri neçəsi ilə bilavasitə birləşir? Yəni eyni sual. İkisi 2 budla birləşir. 41. İnsanın skeletində dirsək və mil sümüklərinin cəmi. Dirsək və mil sümüyü, yəni saydın hissələridir. 2 dirsək, hər qolda 2 mil sümüyü. Cəmi 4 edəcək. A bəndi. 42. İnsanın sümüyünün tərkibindəki mineral maddələrin miqdarının onun yaşından asılı qrafiki. Yaş artdıqca mineral maddələrin miqdarı da artır. Düz mütənasib və B bəndində göstərilib. Ona görə insan yaşlandıqca sümükləri sərtləşir. Biraz zərər görən kimi onların sağalmağı da
gec olur. Çünki orada artıq sümüklər bərkiyib, üzvü maddələr azalıb, mineral maddələr artıb. 43. İnsan skeletinin şəkildə göstərilən hissəsi. Aşağı ətrafın qurşaq və sərbəst hissəsinin sümükləri göstərilib. Bilavasitə qarışıq sümüyə birləşmir. Çanaq bilirik ki, birləşir oma fəqərəsinə. Fəqərələrdə qarışıqdır. Bu səhvdir. Birləşmir deyir çünki. Borulu sümüklərə malikdir. Borulu sümüklərə malikdir, düzdür. Həm uzun borulu, həm qısa borulu sümükləri var. Oynaqlara malik deyil. Xeyr, budla çanaq hərəkətdə birləşir. Budla çanaq, budla baldır. Səhvdir. Gövdə skeletinə bilavasitə birləşmir deyir. Səhv deyir, çünki oma fəqərəsinə birləşir. Fəqərələrdə gövdə skeletinə aiddir. Qurşaq və sərbəst hissəyə aid edilir, düzdür. Qısa sümüklərə də malikdir. 2, 5, 6 doğru cavab D bəndə olacaq. 44. Məntiqi əlaqəyə əsasən X sümüyünü müəyyən edin. İnsanın yuxarı ətraf skeleti qurşaq hissəyə kürək aiddir. Sərbəst hissədə yuxarı ətrafda nə aid ola bilər? Mil sümüyü yuxarı ətrafın sərbəst hissəsinə aid olacaq. 45. İnsana sarı sümüklüyünə malik olan sümüklərə, yəni uzun borlu sümüklərə bilavasitə birləşən yastı sümüklərin sayı. Uzun borlu sümüklərdən bazı sümüyünə 2 ədəd kürək sümüyü birləşir. Bir də 2 bud sümüyünə 2 ədəd çanaq sümüyü birləşir. Cəmi edəcək 4 Y bəndi. 46. İnsanın gövdə skeletinə yalnız bir sümük birləşməsi əmələ gətirən neçə sümük var? Gövdə skeletində deməli, onurğa sütunundan büzdümün sonuncu fəqərəsi yalnız bir sümüyə birləşir. Özündən əvvəlkinə birləşir. Sadəcə bir sümük birləşməsi etmiş olur. Bir o, büzdümün sonuncu fəqərəsi. Bir də qabırğalardan sərbəst qabırğalar bircə döş fəqərəsinə birləşir. Başqa heç birləşmir sərbəst fəqərələr. O da 2 cütdür, yəni 4 ədəddir. Cəmi edəcək 5. Doğru cavab Y bəndi. 47. İnsanın döş qəfəsindəki qarışıq sümüklərin sayı X-dırsa, döş qəfəsindəki sümüklərin cəmini müəyyən edin. Döş qəfəsinə hansı sümüklərə aiddir? Döş sümüyü aiddir, döş fəqərəsi aiddir və qabırğalar aiddir. Bizə deyir ki, qarışıq sümüklərin sayı, döş sümüyü yastı sümükdür, qarışıq deyil, qabırğa yastıdır. Amma döş fəqərəsi qarışıq sümüklərdir. Bunun da sayı 12-dir. Bizə deyir ki, X bərabərdə 12 olarsa, ümumi sayı nə qədər olar? Döş sümüyü 1 ədəddir, qabırğa 12 cüt, 24 dənədir. Edəcək bu 37. Cəmi 37. Deməli, mən X-in üzərinə, yəni 12-nin üzərinə neçə gəlsəm 37 edəcək. X-in üzərinə 25 gəlsəm 37 edəcək. Doğru cavab Y bəndi. 48. İnsanın bir bud sümüyü neçə uzun borlu sümüklə birləşir? Bud sümüyü birləşir baldıra. Baldırda qamışla incik sümüklərdən ibarətdir. Amma bud inciyə birləşmir, təkcə birləşir qamış sümüyünə. İnciyə birləşmir, təkcə qamışa birləşir. Ona görə bir uzun borlu sümüklə birləşmiş olacaq. 49. İnsanın bazı sümüyü bilavasitə neçə sümüklə birləşir? Uzun yastı soruşmur, ümumi neçə sümüklə birləşir deyir. Bazı birləşəcək. Bax, bazı sümükləri demir, bazı sümüyü deyir. Bir dənəsi bir milə, bir dirsəyə, bir də kürək sümüyünə birləşəcək. Yəni 3 sümüyə. Doğru cavab D bəndi. Bir sualı da baxaq. 50. Şəkildə verilmiş skelet hissəsi neçə sümüklə birləşir? Deməli, şəkildə verilib yuxarı ətrafın qurşaq və sərbəst hissəsi. Buradan bu kürək sümüyü, burada körpücük sümüyü. Burada bir dənə körpücük sümüyü gəlib burada birləşəcək döş sümüyünə.
Burada birləşəcək döş sümüyünə, yəni bir sümüklə birləşmiş olacaq. Doğru cavab A bəndi. Testin sonlarına növbəti videolarda baxacağıq. Əgər sualınız, başa düşmədiyiniz olsa, şərhlərdə yaza bilərsiniz. Sağ olun.